Göyçay rayonunda ticarətlə məşğul olan şəxslər arasında yaranan mübahisə ölümlə nəticələnib. Hadisə rayonun Ləhçi Plak kəndi ərazisində baş verib. Belə ki, kənd sakini 48 yaşlı Cümüşüd Məmmədov kənd qəbristanlığının yaxınlığında hələlik şəxsiyyəti məlum olmayan iki nəfərlə mübahisə edib. Mübahisə sonradan davaya çevrilib. Dava zamanı həmin şəxslərdən biri Cümüşüd Məmmədovu yumruqla vuraraq itəliyib. Yerə yıxılan Cümüşüd Məmmədov dünyasını dəyişib. Hadisə zamanı şəxslər qara rəngli qaz 24 markalı minik maşını ilə hadisə yerindən qaçıblar. Kənd sakinlərinin sözlərinə görə həmin şəxslər Ləkçi Plak kənd sakinlərindən pomidor alırmışlar. Cümüşüd Məmmədov da həm öz həyətindəki pomidoru, həm də qohumlarının məhsulunu həmin şəxslərə nisiyə verib, lakin pulunu ala bilməyib. Onlar arasında mübahisə də bu səbəbdən baş verib. Polis əməkdaşları hadisəni törədən şəxslərin tapılması üçün əməliyyat axtarış tədbirləri həyata keçirirlər. Hazırda hər iki şəxsin qardaş olmaları Biləsmə rayon Bəydiri kənd sakinləri olduğu məlum olub. Qeyd edək ki, bəzi kənd sakinlərinin sözlərinə görə mərhumun isti havada əsəb gərginliyi keçirdiyi və ürək tutmasından öldüyü ehtimal edilir. Faktla bağlı Göyçay rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Cabir Məmmədov, Səs TV, Göyçay.